bizdə yüngül narkotik vasitələr leqallaşdırılsın və s. və ilə axır. Yaxşı, Azərbaycanda bu ola bilərmi? Mütəxəssislər nə deyirlər? Bizə lazımdırmı? Yəni, əslində, biz günə doğru komandası olaraq bunun əleyhinəyik, bunu burada fikrimizi çatdıraq. Amma ümumiyyətlə, bu məsələ niyə gündəmə gəlib və niyə buna ehtiyac duyublar? Mütəxəssislər nə deyir bununla bağlı? Baxaq. Azərbaycanda yüngül narkotik vasitələrdən istifadə leqallaşdırıla bilər. Respublika Narkoloji Mərkəzinin direktoru Araz Manuçeri Laliyə deyir ki, bu indi də olmasa 20-30 ildən sonra mümkün olacaq. Bizim cəmiyyətimizin inkişafına baxsaq, cəmiyyətdə olan dəyişiklikləri nəzərə alsaq, ümumiyyətlə, ümumdünya proseslərinə nəzər salsaq, biz görəcəyik ki, bu bütün dünyada bu proses baş tutub gedir. İstər-istəməz yavaş-yavaş bu proses Azərbaycana da çatacaq. Dünyanın bir sıra ölkələrində yüngül narkotik vasitələrdən istifadə leqallaşdırılıb, bəzilərində, o cümlədən qonşu Gürcüstanda isə bu məsələ müzakirə edilir. Həyat deyişir, elm deyişir, münasibət deyişir, alimlərin axtarışları deyişir. Bəzi ölkələrdə müxtəlif xəstəlikləri, dağınıq, skleroz xəstəliyi, orada marihuanla, tabletkası ilə müalicə edirlərsə, gələcəkdə bəlkə başqa xəstəliklərdə də müalicə məqsədi ilə istifadə oluna bilər. Ekspertlərin sözlərinə görə, dünyada artıq anlayırlar ki, narkotik vasitə istifadəçiləri ilə nə qədər mübarizə aparılsa da say azalmır, əksinə artır. Qadağalar da artıq effekt vermir. Alimlər müəyyənləşdiriblər ki, ən düzgün yol bunu leqallaşdırmaqla nəzarətdə saxlamaq, zərəri azaltmaq və narkotik vasitələrini qəbul etmək mədəniyyətini yaratmaqdır. Narkotiklərin şəxsi istehlak miqdarı deyilən bir anlayış var. O miqdardır ki, həmin miqdar həcmində narkotik maddələrin İstihlakına görə şəxslər məsuliyyətə alındıqda onların barəsində cinayət xarakterli məsuliyyət tədbirləri tətbiq olunmur. Onlar bir qayda olaraq inzibati xətaya görə məsuliyyətə cəlb olunurlar. İstənilən narkotik vasitənin leqallaşmasına qarşı olanlar da var. Düşünün ki, bu fonda elə xeyli dərman maddələri də söhbət narkotik təsirli psixotrop satıla bilər, reallaşa bilər və s. Bu məsələ leqallaşanda artıq qabıq altında narkotik maddələrin qadağa götürülür demək olar. Qeyd edək ki, yüngül narkotik vasitələr ilk dəfə Niderlandda leqallaşdırılıb. Maraqlıdır ki, Niderlandda narkotikdən istifadə leqallaşandan sonra narkomanların sayı azalıb.